Salam əziz uşaqlar. Bugünkü yay məktəbimizi, tarix dərsimizi 44 günlük müharibəyə həsr etmişik. Uşaqlar kim deyər? 44 günlük müharibə nə zaman baş verdi? Əkbər buyur. 27 sentyabr. Azərbaycan qayəsi nur, mayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, huzurun ürəyinə toxuna bilər. Gözəl bir yaz səhəri idi. Balaca qalib qapısı ilə məcburi köçkünlər üçün salınmış qəsəbənin mərkəzində yerləşən məktəbə tərəf addımlayırdılar. Qalib məktəbə gedənə qədər atasından müxtəlif türlü suallar verirdi. Atası da təmkinlə suallarını cavablandırırdı. O, birdən o belə bir sual verdi ki, ata, nəyə görə bizim qəsəbəmiz Tadiş qəsəbəsi adlanır? Atası biraz duruxdu. Qalib dedi ki, mən məktəbdə olan xəritələrdə də baxmışam. Belə bir kənd və qəsəbə adı yoxdur axı. Atası qaşlarını çatdı və üzgün bir halda qalibə cavab verdi ki, oğlumun başqalarında dağları görürsən, o pisli, dəli dağlardır. O dağlar o bizim dədə-baba dağlarımızdır. 30 il bundan qabaq ermənilər oranı bizlər işğal edirlər. Amma bizi dədə-baba yurtlarımızdan gidərcin saldılar. Amma biz Qarabağa qayıdış günümüzü heç vaxt bitirmədik. Ona görə də qəsəbəmizin adı qayıdış olaraq qaldı. Biz Qarabağa müddətlərdə qayıdış. Bəli, zəfər çaldı. Düşmən işğalı altında olan torpaqlarımızı düşməndən azad edir. Yaşasın Ali Baş Komanda! Yaşasın Azərbaycan! Qarabağ! Azərbaycan! Havalansın xanın səsi, Qarabağın şəhsəsi.